Kanal S xəbərə baxırsınız. Müəllimlik ən ali və ən çətin peşələrdən biridir. Ucqar ərazilərdə çalışan müəllimlərin işi isə daha da çətindir. İndi haqqında söhbət açacağımız Zaqatalanın ən ucqardağ kəndlərindən olan Sabunçu kənd ümumi orta məktəbinin müəllimləri kimi. Məktəbin fiziki tərbiyə müəllimi Zaur Ramazanov maraqlı çıxış yolu taparaq yaşadığı kənddən 7 kilometr aralıqda yerləşən məktəbə hər dəfə atla gedib gəlir. Köhlən atla keçilməz yolları aşıb, çaylar keçib işə gedən Zaur müəllimin sorağı ilə gəldiyimiz Sabuncu kənd ümumi orta məktəbində çətinliklərə baxmayaraq öz işini layiqincə icra edən digər müəllimləri də tanıdıq. Ardı sujetdə. Sabuncu kənd ümumi orta məktəbinin fiziki tərbiyə müəllimi öz peşəsinin vurğunu və peşəkarıdır. Elə bu peşəsinə bağlılığın nəticəsidir ki, yaşadığı Yuxarı Çardaqlar kəndindən dərs dediyi Qonşudağ kəndində yerləşən təhsil müəssisəsinə 13 ildir ki, atla gedib gəlir. Bu illər ərzində müəllimin peşə həyatında elə dəyişən tək şey də nəqliyyat kimi istifadə etdiyi atlarıdır. Üç kilometr asfalt yolu, 3-4 kilometri də çaylaq yolu. Çaylardan keçərək gəlirəm məktəbə at belində. 4-5 at dəyişmişəm indiyə kimi. Daşlı, çınqıllı yolları və bir neçə çay yatağını atla keçərək uzun yol qət edən Rauf müəllim nəhayət Sabunçu kənd ümumi orta məktəbinə çatır. Salam, necəsiniz? Sağ olun. Necə gələ bildiniz? Çətin, asan yollar Amma oldu. Amma atdan gəldiyinə görə yəqin ki, daha rahat gəlmişəm. Bəzən piyada gəlməli olursan, dağdan daşdan keçirsən. Hava şəraiti və çayda suyun səviyyəsinin nisbətən az olması bugün müəllimə iş başına çatmasına imkan verdi. Təəssüf ki, hər dəfə işə atla gedib gəlmək də asan olmur. Üzləşdiyi çətinliklər gənc müəllimin peşəsinə olan həvəsini, sevgisini zərrə qədər də azaltmayıb. Rauf Ramazanovun hədəfi Ucqardağ kəndində yaşayan yeniyetmələrin fiziki cəhətdən sağlam böyümələrinə töhfə verməkdir. Çayların mərcasından çıxan vaxtları olur, yağış yağanda. Belə vaxtlar məktəb rəhbərliyindən əlaqə saxlayırıq. Sağ olsun, o da rayon təhsil şöbəsinə əlaqə saxlayır ki, müəllimin gəlməyi çətindir. Atdan suda yıxılan vaxtlarımız olur. Daha elə vaxtlar olur ki, dala qayıdırıq, islanırıq burada. Çətin şəraitdir bura gəlib getmək, amma sənətimi sevirəm. Məktəbin biologiya müəllimi Gülxar Əliyev isə hər gün yaşadığı rayon mərkəzindən 22 kilometrlik məsafəni qət edərək təhsil müəssisəsinə gəlir. Yolun böyük qismini ümumi nəqliyyatdan istifadə edən müəllim Yuxarı Çardaqlar kəndindən Sabunçu kənd ümumi orta məktəbinə dək olan bir neçə kilometrlik məsafəni isə çətin dağ yolunu keçərək gəlməli olur. Sənətimizə olan sevgimiz baxımından biz elə bir ki, müəyyən qədər enerji alıb, hər gün o yolu piyada getməyi gözə alırıq. Məktəbimiz çox yaxşı məktəbdir, uşaqlarımız çox tərbiyəli uşaqlardır, oxuyan uşaqlardır. Bu baxımdan bu bizə ruh verir ki, o yolu biz hər gün qət edirik. Orta məktəbin bir neçə gənc müəllimi isə qonşu Qax və Balakən rayonlarındandılar. Gənc müəllimlər kəndin uzaq yolunun isə keçilməz olduğunu nəzərə alaraq elə bu ucqar kənddə kirayədə qalırlar. Qax rayon Almalı kəndindən gəlirəm mən. Öz işimi çox sevirəm. Yəni ona görə 3 ildir burada müəllim kimi fəaliyyət göstərirəm. Cəmi 10 şagirdin təhsil aldığı məktəbdə 12 müəllim şagirdlərin təlim tərbiyəsi ilə məşğul olur. Fən müəllimləri uşaqlarla əlavə məşğul olmaq üçün məşğələ təşkil edirlər, materialı bölürlər, uşaqlara hazırlaşdırırlar ki, buraxılış imtahanında yaxşı nəticə əldə edə bilsinlər. Şagird sayı az olsa da, şagirdlərimiz kolleclərə qəbul olunurlar, 11 illik məktəbdə təhsillərini davam elətdirirlər, ali məktəblərə daxil olurlar. Məktəbdə təhsil alan şagirdlərimiz var, onlar hər yerdə öz nəticələrini göstəriblər. Bizim hərbi sahədə, sonra tibb sahəsində, hər bir sahə, musiqi sahəsində gözəl nəticələr göstərən bizim məktəbimizin məzunları var. Müəllimlərin yeganə çətinliyi qarda, yağışlı havalarda yol problemi səbəbindən məktəbə çata bilməməkləri və nəticədə dərslərin təxirə salınmasıdır. Elə kənd sakinləri ilə yanaşı müəllimlər də kəndə yol çəkilməsini, gediş-gəlişin asanlaşmasını arzuluyor. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.